Qarabağa yollananda ilk növbədə nəzərə çarpan bu yerlərin gözəlliyidir. Şəhərlərdə isə vəziyyət fərqlidir. Burada gördüyünüz müharibənin əlamətidir. Martuni şəhərində Armen Sagyan mənə evini göstərir. Daha doğrusu evinin dağıntılarını. Atəşkəsə baxmayaraq, bura mərmi düşüb və atasını öldürüb. O, Azərbaycanı ittiham edir. Armen 1990-cı illərin Qarabağ müharibəsində iki qardaşını itirib. Armen deyir ki, müharibəni siyasətçilər edir, əziyyətini isə adi insanlar çəkir. Birdən hava hücumu siqnalı eşidilir. Biz sığınacağa yollanırıq. Rəsmi olaraq Dağlıq Qarabağ Azərbaycanın bir hissəsidir, lakin etnik ermənilərin nəzarətindədir. Ofeliya iki həftədən çoxdur ki, bu sığınacaqda qalır. Evim dağılıb və hər gün bombalanma baş verir, o deyir. Hara gedə bilərəm? Nənə-babalarımız və ulu nənə-babalarımızın qəbri buradadır, Vladimir deyir. Biz Qarabağı tərk etməyəcəyik. Bu qadın ermənilərlə azərbaycanlılar arasında sülhün olacağını təsəvvür edə bilirsinizmi? Sualına yox cavabını verir. Bu mümkün deyil, o deyir. Biz o qədər gənci, oğul və qardaşlarımızı itirmişik. Bu münaqişədə uzun bir tarix, eşitdiyiniz kimi kəskin emosiyalar və dəhşətlər var. Bu vəziyyətdə çatışmayan nəsə varsa, o da etimaddır. Ermənilərlə azərbaycanlılar arasında etimad qurulmayana qədər bu münaqişəni həll etmək çətin olacaq. Bu münaqişədə qarşı tərəf də matəm içindədir. Nurçin Əliyeva və onun əri Anar bazar günü raket hücumu nəticəsində öldürülüblər. Azərbaycan bu hücuma görə Ermənistanı ittiham edir. Onların arasında atəşkəs hələ qüvvəsini itirməyib, lakin olduqca kövrəkdir. Cənubi Qafqazda uzun müddətli sülhü qurmaq ciddi sınağa çevrilən bir məsələdir. Steve Rosenberg, BBC News, in Nagorno-Karabakh.